Rəsmi statistikaya görə Azərbaycanda 2024-cü ildə vəfat edən şəxsin 40%-nin yaşı 65-dən az olub. Redaktorası xəbər verir ki, qeyd olunan dövrdə dünyasını dəyişən kişilərin 47%-i pensiya yaşına çatmayıb. Bu vəziyyət bir məsələni aktuallaşdırır. Bəs ölən şəxsin pensiya kapitalından kimlər yararlana bilər? Hüquq müdafiəçisi Sahib Məmmədov bildirir ki, ər-arvaddan biri vəfat etdikdə digər tərəf onun əmək pensiyasını almaq hüququna malikdir. Məsələn, kişinin əmək pensiyası qadınınkindən yüksəkdirsə, qadın müraciət edərək ərinin təqaüdünü ala bilər. Digər ekspert hüquqşünas Vüsal Cəfərov isə qeyd edib ki, hazırda qanunvericilikdə vəfat etmiş şəxsin pensiya kapitalının birdəfəlik şəkildə onun vərəsələrinə verilməsi ilə bağlı hər hansı bir tənzimlənmə mövcud deyil. Lakin ailə başçısının vəfat etdiyi tarixi əmək pensiyasının hesablanmasında istifadə olunmamış. Pensiya kapitalı ailə başçısını itirməyə görə təyin olunan pensiyanın hesablanmasında nəzərə alınır. Ekspertlər bildirirlər ki, digər hallarda vəfat edən şəxsin pensiya kapitalı həmrəylik prinsipi əsasında xərclənir, yəni fərdi uçot əsasında toplanmasına baxmayaraq yığılan vəsait digər şəxslərin pensiyalarının ödənilməsinə yönəldilir.